Salam dəyərlər mülakat kanalının izləyiciləri. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev Binəqədi qəsəbəsi Cəfər Cabbarlı küçəsində yerləşir. Evin giriş darvazasını görürsüz. Daxil olaq həyətə və həm evin həyətinə, həm də özü ilə sıxından tanış edək. Hazır evin həyət hissəsindəyik. Həyəti ağlayla döşənib. Həyətində su sistemi var, həmçinin zərcəmsi mövcuddur. 1.6 sot torpaq ərazisində tikilibdi bu ev. Tikili sahəsi 90 kvadratmetrdir. Evin fasadını görürsüz. Baxın, bu hissədə evin yan tərəfinə də keçid mümkündür. ev yerdən 7 daş kürsülüdür və həmçinin məhəcərlidir. Gördüyünüz kimi. Qalxaq evə və evin həyətini bir də bu istiqamətdən sizə göstərək. Həyətində suyun axması üçün yer də var, qədədə. Həmçinin həyətinə bir maşın rahatlıqla yerləşə bilər. İndi isə daxil olaq ə, evə və evin özü ilə də siz yaxından tanışıdıq. Hazırda evin dəhliz hissəsindəyik. Bütün otaxlara giriş dəhlizdən. Dəhlizə daxil olduqda və dəhlizdə irəlilədikdə sol tərəfdə evimizin mətbəx hissəsi yerləşir. <coughs> Nadoluculərdədir. Evdə su, gaz, işıq daimi də istili sistemi kombidir və kombi xətləri də bütün otaqlarda çəkilir, həmsurə mətbəxdə də görürsüz. Qayıdıq yindən dəhlizə. Evcüt daşla tikilib, bildirdəki. Dəhlizə qayıtdıqda Və irəllədikdə dərizə sağ tərəfində evimizin qonaq otağı yerləşir. Həm mətbəx, həm də qonaq otağı işıqlıdır. Pəncərələr evin həyətinə açılır. Çox gözəl işıq sistemi quraşdırılıb. Qayıdaq yenə də dərizə. Ev dayanacağa, yola, məktəbə və ehtiyac duyulan bütün iaşa obyektlərinə çox yaxın məsafədədir. 130-cu və 170 nömrəli e, avtobus yoluna yaxın bir ərazidə yerləşir. Bir neçə də qəsəbəsi Cəfərcanbarlı küçəsində də bu ev. Dəhlizə qayıtdıq və dəhlizə qayıtdıqda dəhlizin baş tərəfində qonaq otağının yanında birinci yataq otağı yerləşir evimizin. Pəncərəsi evin yan tərəfinə açılır. Bir qədər geniş ölçülərə sahibdir. indən də həzə qaydaq. Dəhlizə qayıtdıq və birinci yataq otağının yanında evimizin ikinci yataq otağı yerləşir. Normal ölçülərdədir. 1.6 sot torpaq ərazisində tikilibdi bu ev. Tikili sahəsi 90 kvadratmetrdir su, gaz, işıq daimiydi, istili sistemi kombidir. Son olaraq evimizin sanitar qovşağını sizə təqdim edək. Tam təmirli, hazır vəziyyətdədir. Aksessorlar quraşdırılmayır. Müştərinin istəyinə uyğun olaraq quraşdırılara təhvil veriləcək. Evin döşəmələri, qeyd edək ki, laminatdır. Ağ laminat. Sənədi, bələdiyyə sənədi və qeydiyyat yolu ilədir. Evə qeydiyyata düşə bilərsiz. Sənədləşdirmə notariusdan notarial qaydada aparılır. Qiyməti 45.000 manata bu ev satışa çıxarılıb. Real alıcı ilə razılıqma olacaq. Binəqədi və Biləcəli qəsəbəsində satışda olan digər evlərimiz də mövcuddur. Bunun üçün kanalımıza keçid edərək onları da nəzərdə keçirə bilərsiniz. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündəki nömrə ilə, nömrələrə də əlaqə saxlayaraq, e, sizi maraqlandıran sualları ünvanla, ünvanlaya bilər və həmçinin evi gəlib yerində görə bilərsiniz. Həmçinin siz də öz əmlakınızın reklamını əmlakçı saytında, Facebook və Instagram səhifələrində və YouTube kanalında yerləşdirmək istəsəniz, e, videomuzun sol yuxarı küncündəki nömrə ilə əlaqə saxlayaraq sifarişinizi verə bilər və həmçinin sizi maraqlandıran sualları ünvanlaya bilərsiniz. Bu günü bizdən bu qədər. Videomuzu bəyənməyə, rəy bildirməyə, kanalın yeni satış videolarımızdan məlumatlı olmaq üçün kanalımıza abunə olub bildirişləri aktiv etməyi unutmayın. Növbəti satış videolarımızda görüşmək ümidi ilə, haləlik